Salam hər vaxtınız xeyir olsun. Ürəyimdən vur Qəzənfər dayı, ağrıdır axı. İsveçrədəyəm, dağların ortasıdır. Baxın, dağlar yox, sağ tərəfdən, sol tərəfdən. Hər yer dağlar. Və sizə nə deyim, nə deyim? Baxın, bu dağların ortasında, bu gözəl mənzərədə nə sokaq? Ay kişi, dağ qoymayıblar, dərə qoymayıblar. Hara baxsan sokaq, sokaq. Rövnək Abdullayev, sən bizim bu brendimizi dünyaya tanıdırsan, sən bizim fəxrimizsən, yeri gəlmişsən, yolum İtaliyadır, İsveçrədə olanlar bilir bu Zafrat dağdadır, dağların ortasında İsveçrəyə tərəf. Bu bizim sokar, o da bizim sokarın qiymətləri. Var olsun sokar, var olsun Rövnək Abdullayev, yolum İtaliyadır, gedirəm mağar adamı iç məhbəti şey olan, Ali Məhkəməni bazara sevilmiş Ramiz Rızaevə görə aksiyamı keçirtməyə. Sağ olun.